Xeyr olsun. İlyas Əfəndiyev, Xurşudan Natəvan dimin sayta yerləşdirdiyi PDF-i səsləndirəcəm. Yəni davam olaraq əlavəmi deyək, nə isə bu əlavə etdikləri hissəni səsləndirəcəm. İlyas Əfəndiyev, Xurşudan Natəvan iştirak edirlər. Xurşudan Natəvan. Canişin, knyaz Xasay, Seyd Üzeyin, Hidayətxan, Mirzə Ruhulla, Nəvab Mamayi Tervahan, Zahirbəy, Qocaknyaz, Daştəmid, Bəyim, Kör Çamançı, Təhminə, Şahmar, Məhnəd, Fərəcbəy, Qala rəisi Mikhailov, Şahzadə, Məlikül dövlə, Murad, Alı. 2-ci pərdə. 9-cu və 10-cu şəkillərin qısa məzmunu. Xurşudbanudan ayrılan Knyaz Xassay onunla gizlicə görüşür. Nikahlarını Nikahdır bu, Kəbin nikah təzələməyi, birlikdə xarici getməyi xahiş edir. Xurşidbanu vətənnini atmayacağını söynüyür. Onlar həmişəlik ayrılırlar. Xurşidbanu iftiradan yaxa qurtarmaq üçün Hidayət Xan'ın təhdidlərinə baxmayaraq Seyid Hüseynə ərə getməyi qərara alır. Hidayət Xan Seyid Hüseyni öldürtmək istəyir. Seyid Hüseyni öldürtmək istənən kim idi? Hidayət Xan. E, bəs niyə Xursdbanu Seyid Hüseynə rəğətməyə qərar alır? Şəhərdən iftiradan yoxa yaxa qurtarmaq üçün Hidayət xanın təhdidlərinə baxmayaraq Seyid Hüseynə ərə getməyi qərarə alır. Xursdbanu onu xilas edir. Sonra 11-ci şəkil. Şahzadənin malik안əsi, Şahzadə Məlikül dövlə, Şahzadənin qabağında alçaq stolun üstündə şərab çövzəsi və məsələlər görünür. Şahzadə, siz bu xan qızı Xurşidbanunun əməlinə baxın. Böyük İran səltənətinin vələhdini radd edib, cənubi Azərbaycandan qaçmış bir gədiyə ərəgedir. Xeyrini, şərrini başa düşən deyil. Sənin bu Azərbaycan millətinin məlikül dövlə, məlikül Məlik dövlə. Siz məni rəncidə xatir eləyirsiniz, qurban. Məgər məndə Azərbaycanlılıqdan bir əlamət qalmışdı, şahzadə. Lakin bir həqiqət var ki, İran taxtına mənim yolum cənubi Azərbaycandandır. Cənubi Azərbaycanlılar İran şahının siyasətindən bəxçincikdirlər. Biz bundan bəqədri qüvvə istifadə etməliyik. Düşündüm ki, İbrahim xanın nəvəsi Xurşidbanu ilə evlənmək məni Azərbaycanlılarla qohum edər. İbrahim xanının nəvəsi Xurşidbanu ilə evlənmək məni Azərbaycanlarla qohum edər. Onlar da bu ali qohumluğa binaən mənim vədillərimə inanıb taxta sahib olmağıma kömək edəllər. Özləri də vuruşmağı bacaran cəsur millətdir. Mərcül dövrə yenə deyil. Onlar rusları üstün tutullar qurban. Şahsa bəs dini İslam, məcər onlar bunu düşünmürlərmi? Məlikül dövlət. Xeyr Qurban, düşünmürlər. Xurşidbanı cavanları dəstə-dəstə Rusiyada təhsil almağa göndərir. Əşişə sadə, nəs gətirmə baba. Siyasət əzm və hərəkət tələb edir. Günə sabah sən Xurşidbanuya mənim adımdan qiymətli bir hədiyyə apararsan. Qoy elə güman etməsin ki, mənimlə izdivaca razı olmadığı üçün ondan incimişəm. Aha. Marokko dövləti. Bə görmədinizmi? O məni necə bir hörmətliliklə qovdu. Ey bin nədarət. Nə, nədarət. Baba, siyasət tələb edir. Bu üzünə tüpürülər, o bir üzünü çevir. Sonra Təbrizə, Əhrə, Cənubi Azərbaycanın başqa şəhərlərinə gizli adamlar göndərib, onlara vəd edilməlidir ki, əgər mənə kömək eləsələr, taxt tacı sahib olan kimi onlara məşrūtə verərəm. Məlikül dövlə. Onlar buna inanır, inanarlarmı? Şahzadə Əsəbi. Nəs gətirmə baba? İnandırmaq lazımdır. Bəçəşim qurban. Şahzadə. Məgər şeytanın belə əqlinə gəlməyən hiylələrlə məlum qardaşımı İran taxtına çıxaran sən olmadınmı? Şeytanın belə əqlinə gəlməyən hiylələrlə Məlum qardaşımı İran taxtına çıxaran sən olmadınmı? Məlik öv dövlə yana yana, amma bunun müqabilində o taxtda əyləşən kimi mənim boynumu vurdurmaq istədi. Bilirsən ki, anamız məni gizincə xəbərdar etməsə idi, o xain qardaş mənim də gözlərimi çıxartdıracaymış. Şübhələnirmiş ki, mənim taxt tacda gözüm var. Eybi nə da, nə darət. Mən İran taxtına çıxan kimi səni vəzir-əzəm eliyəcəyəm. Bəli, bəli, vəziri-əzəm. Mələkül dövlə, inşallah şahzadə, indi isə ged rəqqas səni göndər bura. Qapçıya da tapşır ki, heçisi mənim yanıma buraxmasın. Hərəm başına da desin ki, mən bu gecə istirahət etmək istəyirəm. Mələkül dövlə, bəçəşim Şahzadə dixub Məlikül dövlətə çıxır, təxminə kör kamançaçı ilə gəlir. Kör kamançaçı çalar, təxminə rəqs edir. Təxminə kim idi? Rəqqasə. Muradalı cizdənib baxır. Şahzadə şarab içir və birdən qalxıb qızın biləyindən tutub özünə tərəf çəkir. Təxminə Təxminə nəyin görək? Şahzadənin qulağına pıçıldayır. Əla həzrət, icazə verin, atamı aparım, yatsın. Sonra şahzadə tez qayıt, qız tez. Təxminə kör çamancacıya gedək. Əla Həzrət istirahət etmək istəyir. Kör çamancacı Əla Həzrət, icazə verin. Bu qərib ölkədə vəli nemətimiz, Vəli Əhdin əlindən öhbəy şərəfinə nail olum. Şahzadə, xub, əlin uzadır, yəni deyir ki, hə, də razılaşır. Təminə Çörçamançaçın əlindən tutub şahzadəni yanına gətirir. Çörçamançaçı fövqəl-adə bir cəhdliklə şahzadəni yaxalayıb boğazından yapışır. Çörçamançaçı: "Əla Həzrət, mən savalan dağlarında gözlərini çıxartdırıb cəvan gəlinini əlindən aldığın Eyvazam. Çörçamançaçı kimdir? Eyvaz." Na olmuşdu Savalan dağlarında onun gözlərini çıxartdırıb şahzadə cəvan gəlinini əlindən almışdır. Neçə vaxtdır ki, sənin ardınca diyar bədiyar gəzib intiqamımı öz əllərimlə bax beləcə almağa fürsət axtarırdım. Çor geyməsinin altından çıxardığı balaca xəncərlə şahzadəni vurur. Muradalı səssizcə çıxaraq getmələri üçün işarə edir. Çor təxminə muradalı gedirlər. Məlikül dövrə gəlir. Məlikül dövlə öz özünə. Musiqi birdən-birə susdu. Sarayda da ayaq səsləri hənirdə eşidildi. Birdən yerə yıxılmış şahzadəni görüb əyilib baxır. Nə oldu buna? Dəhşət içində bir neçə saniyə susur. Elə bir qeyibdən bir səs mənə deyir. Bu ölən sənin son ümidindir. Məlikül dövlə imanını yandırdan Vətənini sattın, xalqına xəyanət elədin. Hilələr, fəsaddlar qurdun. Şahların təhqirinə dözdün. Axırıncı ümidini bu zalım əxlaq düşkününə bağladın. O da belə oldu. Ey böyük yaradan, sən El-Rəhman, El-Rəhmə, Rəhimsən. Bağışla məni üzü qara bəndənin günahlarını. Yox, hiss edirəm ki, eşitmək istəmir Allah mənim səsimi. Hara öz çevürəcəksən mələk öv dövlə? Kimə iltica edəcəksən? Yoxdur bu dünyada sənə yer. Bütün var dövlətin də bu məlunun ucbatından qaldı İranda. Heç nə götürməyə macal tapmadın. Deyirlər əqrəb düşdüyü turda öz özünü sancıb öldürür. Özünü öldürmək üçün əlini belindəki balaca xənçəri aparır, lakin cəsarətə çatmır. Dərin bir ümütsüzlük içində gözlərini yumur. Səhnə qaranlıqlaşır. Pərdə salınır. 12-ci şəkil. Qala rəisinin kabineti. Qala rəisi Zahirbəy, Fəda Zahirbəyfəda, Mikhailov, bir də Fərəcbəy. Bir kənarda oturmuş Mikhailov ara sıra nə isə yazır. Qala rəisi əsəbi halda. Məsələ aydındır. Bu bizimlə İran şahının arasını vurmaq üçün təşkil edilmiş bir provokasiyadır. Bəli, bəli, provokasiya. Fərəc bəy, da, da, elədir ki var. Zahir bəy, bəndə həqriniz də o fikirdədir, cənab rəis. Qala rəisi beynaxıq vəziyyətin indiki şəraitində bizi ittiham eliyib, özünə borcsu çıxarmaq üçün İran şahına bəhanə lazımdır. Cənab Zahir. Bəs cənab Zahir bəy, sizcə kimlər ola bilər bu işin təşkilatçıları? Zahirbəy, cənab rəis, hayana çevirsən? Bu cinayətin bir ucu gedir çıxır Xan qızı Xurşudbanunun sarayına. Fərəc bəy də da elədir ki var. Qala rəisi, nəyə görə siz bu fikrə gəlmisiniz, cənab Zahirbəy? Zahirbəy, mən dəfələrlə qulluq şərəfinizə arz etmişəm ki, Xurşudbanın təşkil elədiyi məclisi uns Əla Həzrət imperatora düşmən kəsilmiş siyasi bir ocağa çevrilmişdi. Onlar məclis üstə şeirdən çox siyasətdən azadlıqdan danışırlar. Qala rəisi hansı azadlıqdan? Məlumdu hansı azadlıqdan. Qala rəisi, yoxsa Dekabristlərin cinayətkar xiyələri buralara da gəlib çıxmışdı? Yoxsa qorxmurlar onlar imperatorun divanından Bəli əhd, bəli əhd öldürülən gecənin səhəri Xurşudbanunun baş mehdəri Muradalı yox olmuşdur. Muradalı isə Xurşudbanunun ərə getdiyi, ərə getdiyi Seyid Hüseynin xalası oğludur. Fərəc bəy, da da elədir ki var. Şahzadə öldürülən gecə həmin Muradalını onun sarayının yanında görüblər. Belə düşünmək olar ki, C Hüseyn Təbrizin keçmiş hakimi Şahzadəni öldürmək üçün Cənubi Azərbaycanlar tərəfindən göndərilmiş bir terrorçudur. Aha. Ə Mihaylov Fərəc bəy, imkan verin. Elə nə danışırlar? Bu da da, da elədir ki, vardı. Mihaylov da əsəbləşir, deyir, Fərəc bəy, imkan verin. Qala rəisi Mihaylo va deyir sakit. Digər tərəfdən cənab rəis, İbrahim xanın nəvəsi, Mehdiqulu xanın qızı, İbrahim xanın nəvəsi, Mehdiqulu xanın qızı. Xurşid banunun lüt bir cənubi Azərbaycanlı gədəsinə ərə getməsi özü də çox qəribə deyilmi? Bu əcaiib əhvalat bütün zadəcanları qəzəbləndirmişdi. Həmin Seyid Hüseynin də taxtac əleyhinə Nəcə qəzəbli nitqlər. İrad etdiyinizi sizə demişəm. Mən öz millətimin halına yanıram, cənab rəis. Onlar bizi Əlâ Həzrət İmperatorun nəzərindən sala bilərlər. Da, da, elədir ki var. Yaxşı cənab Zahirbəy, biz şahzadənin öldürilməsi ilə əlaqədar qallaya gələn canişin həzrətlərini qarşılamğa getməliyik. Əlâ Həzrət hökuməti Sizin xidmətinizi yenə davətsiz qoymaz. Zahir bəy, digər tərəfdən Bir dəqiqə. Zahir bəy, digər tərəfdən cənab rəis. Hə bunu dedik, ha hə, burada qalmışdıq. Mən Əli Həzrət imperatorun sadiq quluyam. Rica edirəm, bu biri qapıdan çıxasınız. Kinayəli təbəssümə başa düşürəm qala rəisi bu qrat qratoman şairin söylədiklərini yazdınmı serjo yazdım ancaq bu hərif qrafoman olmaqdan savayı həm də satqının biridir bunu mikhailov deyir həm vətənləri bunu əclaf bir adam kimi tanıyırlar bizə nə daxil var ki zahir bə istedadsız şairdi əclaftı adı şairdi qurtardı Elə deyilmi, cənab Fərəcvey? Elə bu da deyir, elədir ki, var. İvan Petrovic, mən Zahir bəy kimi şərəfsiz bir vəzifəbazın məclis üns haqqında, Xurşudvani və onun əri Seyid Hüseyn haqqında dediklərinə inanmıram. Mikhailov, inanmıram. Mikhailov Onlar tuzəm deyil. Aha, qala rəisi deyir ki, inanmaq lazımdır. Yoxsa Azərbaycanlıları sən Zahir bəydən, Fərəc bəydən yaxşı tanıyırsan. Kimsən vəkil eləyib ki, bu qaçaq quldur tuzəmləri müdafiə eləyəsən. Onlar tuzəm deyil, İvan Petrovic. Bura bax, Seryoja, sən mənim arvadımın yaxın qohumu da olsan, unutma ki, dayın 1 dekabris kimi tutulub sürgün edilmişdi. Sən Əla Həzrət İmperator hökumətinin zabiti sən Harda <coughs> qaldıq? Aha. Mikhailov. Bu deməkdir ki, mən gözlərimi yumub hər şeyi kör-körənə qəbul edəm. Ədalət lazımdır. Bizim üçün ən böyük ədalət Əli Həzrət imperatorun şərəfini qorumaqdır. Aydındırmı? Mikhailov aydındır. 13-cü şəkil. Xurşidbanın malik안əsi. Xurşidbanu. Mirzə Ruhulla, Seyid Hüseyn. Seyid ba Banu bəyim, əgər Muradalının elə bir qəsd-i olsaydı, mən bilərdim. Təəccüblüdür, bəs necə olub ki, Muradal hara getdiyini bizə deməyib. Bu mənim üçün də bir möəmmadır, Banu bəyim. Nəvab da xəll olur. Banu bəyim, başa düşə bilmirik ki, Bu necə məsələdir? Şahzadənin əhvalatından sonra qala rəisinin müavini Fərəc bəy məclis ünsün üzvlərini bir-bir çağırıb sorğu-suala tutur. Ağla gəlməz qəribə şeylər soruşur. Hətta qorxudur da. Mamayı tələsik gəlir. Banu bəyəm, bu işlərdən sizin xəbəriniz var? Nə olub? Rəisin müavini Fərəc bəy çağırıb mənə sıxma-boğmaya salıb ki, sən Əl-əhzət imperatorun əleyhinəsən. Yazmısan ki, vətənimdə vətənim yox. Deyirəm, mən zülm içində olan cənubi Azərbaycanlıları nəzərdə tutmuşam. Deyir, xeyr. Əla Həzrət imperatora sataşmısan. Daştəmir tələsik daxil olur. Daştəmir. Fərəc bəy, iki nəfər Fərəc bəy, iki nəfər polislə gəlmişdi. Sizi görmək istəyir. Xuşud panuya deyir. Xurşidban, necə? Mənim sarayıma polislə gəlmək. Demə, bu saat radd olub keçsin. Daşdəmir yerindən tərpənmir. Nə üçün durmusan? Mirzə Ruhulla. Yox, Banu bəyim. Madam ki, o polisləngəlib, daşdəmirin sözüylə geri qayıtmaz. Qoy gəlsin. Daşdəmir çıxır, Fərəc bəy tək daxil olub, Xurşidbana tənzim edir. Xan qızı, Xurşidbana hörmət və ehtiram. Nə ixtiyarla mənim sarayıma polislə gəlmisiz. Banu bəyim, əgər vəziyyət məcbur etməsəydi, əlbəttə gəlməzdik. Da da, ancaq yenə də mən sizə dərin hörmətimizə binayə bunu deməsi olmaz. Mən kiçik rütbəli çinovnik göndərməyib, şəxsən özüm gəldim. Xurşidban, o, nə böyük nəzakət. Niyə gəlmisiniz? Əla həzrət. Əla həzrət İmperator hökuməti adından mən cənab Seyid Hüseyni həbs etməliyəm. Nə üçün? Fərəçbəy, üzr istəyirəm ki, mən bunu Fərəçbəy deyir ki, üzr istəyirəm ki, mən bunu indi sizə söyləyə bilməyəcəyəm. Ancaq Seyid Hüseyn bizimlə getməlidir. Seyid Hüseyn heç bir cinayət sahib olmadığı üçün heç yerə getməyəcək. Aha. Ərz elədim ki, mən Əla Həzrət İmperator hökuməti adından gəlmişəm. Mən xan qızıyəm. Seyid Hüseyn də mənim ərimdir. Onu həbs etmə sizin ixtiyarınız yoxdur. Seyid Hüseynin həbsə alınması barədə prokurorun sərəncamı var. Dədim ki, o heç yerə getməyəcək. Seyid Hüseyn, Banu bəyim, sən dayan. Bura Mehdiqulu xanın sarayıdır. Sey Hüseynə qəzəblə deyir. Bağışlayın, Banu bəyim. Elə deməyin ki, mən polis nəfərlərini içəri çağırmalı olum. Elə eləməyin ki, mən polis nəfərlərini içəri çağırmalı olum. Necə? Rəddol bu saat, bu dəqiqə. Siz dəli olmuşsunuz, nədir? Quruşudbanı qışqırı, çıx dedim. Dabadal ikisini nə vurur, Fərəc bəy qərbə keyriliklə dönüb tələsi çıxır alçaqlar. Nəvvab, afərin Banu bəyim. Qoy tarix görsün ki, şairə satqınların təhqiri cavab təhqirini cavabsız qoymadı. Qoy tarix görsün ki, bunu Nəvvab deyir. Şairə satqınların təhqirini cavabsız qoymadı. Tərvan deyir, şairəni təhqir etmək şeiri, sənəti təhqir etmək deməkdir. Mirzə Ruhulla Şairəni təhqir etmək bütün xalqı təhqir etməkdir. Deməli burada nə baş verdi? Nəvvab dedi ki, "Goy tarix görsün ki, şairə satqınların təhqirini cavabsız qoymadı." Tervahan dedi ki, "Şairəni təhqir etmək şeiri, sənəti təhqir etmək deməkdir." Mirzə Ruhullah dedi ki, "Şairəni təhqir etmək bütün xalqı təhqir etməkdir." Mirzə Ruhullah dedi bunu. Seyd Hüseyn qətiyyətlə: "Banu bəy, onlar məndən əl çəkməyəcəklər. Ona görə də özüm gedirəm. Görək mənim günahım nədən ibarətdir. Əgər gəlməsəm darıxma. Hələli ağalar." Sürətlə çıxır, ağır pauza, birdən Xurşudvanın zəngi səsləndirir, Daşdəmir gəlir. Xurşudvanı Daşdəmirə deyir: "Dənən tez karetanı qoşsunlar." Ağalar Mən bu saat getməliyəm canişinin yanına. Aha. 14-cü şəkil. Qala rəisinin otağı. Tifrisdən gəlmiş canişin Xurşudbanu, canişin. Əlbəttə, Fərəc bə sizə sarayınızə gəlməkdə qəbahət iş tutmuşdu. Siz də onu pis cəzalandırmamısınız. Lakin Banu bəyəm, bələ orasındadır ki, Həmin həbs olunan adamlar haqqında bütün məlumatı sizin öz millətinizdən, hətta öz zadə gən sinifinizdən olan adamlar vermişdi. Kuşudbanı, ah qız, bilirsiniz ki, namuslu adam heç vaxt bu dərəcədə alçaqlıq eləməz. Doğrudur, mən sizə inanmaya bilmərəm. Lakin o məlumatların yalan olduğuna Əlâ Həzrət İmperatoru inandırmaq çətindir. Axı bizdə məxfi şöbə də var. Vali Əhdin öldürülməsinin siyasi nəticəsi biz gözləyən kimi də oldu. İran şahı bizi ittiham edir. Xurşidbanu Əlâ Həzrət hökumətinin bu işdə əli olduğunu Əli olmadığını sübut üçün günahsız adamları bad-i fənaya vermək olarmı ki, canişin deyir. Hər şey diqqətlə öyrəniləcəkdir. Həbs edilən şəxslər, hətta siz özünüz də Əla Həzrət hökumətinə qarşı düşmənçilikdə təqsirləndirirsiniz, təqsirləndirilirsiz. Xurşidbanı, vətən millət xainləri sizə dürüst məlumat verməyiblər, kənyaz. Bəs dürüst nə demək ibarətdir ki, Banu bəyim? Biz istəyirik ki, cənubi azərbaycanlılar qəddar İran şahlarının zülmündən azad olsun. Biz öz qan qardaşlarımızla birləşmək istəyirik. Biz onu da bilirik ki, tək-tək canilləri qətlə yetirməklə bu böyük amala yetə bilmərik. Böyük döyüşə isə gücümüz çatmır. Bizə kömək edən yoxdur. Mən sizi başa düşürəm, Banu bəyim. Çox təəssüf ki, beynəxaq vəziyyətin indiki halında imperator həzrətləri sizə heç bir kömək edə bilməz. Arzular müxtəlif olduğu qədər də ziddiyyətlidir. Sizi deyirlər, sizin yazıçılar, zialılar hər cürə mütləqiyyət əleyhinədirlər. Axı, cömhüriyyət məsələn qədim Romaya hansı xoşbəxtliyi bəxş etdi? Dostları Sezzarı öldürdülər ki, o özünü imperator elan etmək istəyir. Amma Sezardan sonra bir-biri ilə, bir-birləri ilə tutuşaraq xalqı qırğına verdilər. Fransızlar 16-cı Ludovikin başını gillyatinaya qoydular ki, respublika istəyir. Amma həme respublikaçılar özləri xalqa divan tutdular. Xurşidbanu, şəxsiyyət vicdan azadtdığı olmayan yerdə hansı həyatdan danışmaq olar? Əgər xalq öz müqəddəratının sahibi deyilsə, onun dühası, cəsurluğu nə eliyə bilər? Canişin, siz zərif bir şairəsiniz, Banu bəyim. Həyat sərt düzünü, həyatın sərt düzününü görməmisiniz. Xalq sizə əlvan buludlar üzərində uçuşan mələklər kimi görünür. Könyəsəmə xan qızı əminəm ki, əgər şeytanlar mənseb düşkünləri olmasaydı, zəhmətkeş xalqın doğrudan da mələk olduğuna siz də inanardınız. Satqınların rəzil ikiüzlülərin qurdqulları, hilə fəsadların istedadlı qurduqları Hilə fəsaddların istedadlı, namuslu mərd insanlara güc gəlməsi məni yandırır, knyas. Canişin, dərindən nəfəs alaraq etiraf edirəm ki, sizin sözlərinizdə həqiqət var. Lakin insanlar bu həqiqətin təntənəsini nə vaxt görəcək? O barədə bir söz deməkdə acizəm. Mən çalışaram. Heç olmasa sizin rəfiqiniz Seyid Hüseyni azad etdirim. İmperator sizin xətrinizi istəyir. Xurşid paano qalxır, deyir: "Knyas, mən yalnız ərimin təvəqqüsü üçün gəlməmişəm. Nə üçün ki, deməli Xurşid paan canının yanına getməkdə yalnız ərinin təvəqqüsü üçün getməyib. Mən istəyirəm ki, şahzadənin öldürülməsi Azərbaycanın üzərinə qara ləkə kölgə salmasın." Deməli, canişinin yanına getməkdə məqsədi tək ərinin xilas olması deyil. Çahzadənin öldürülməsini Azərbaycanın üzərinə qara kövgə salmasın. Yəni bunu istəyir ki, onun üzərindən götürülsün, Azərbaycan adının üzərindən götürsün. Mənim hər şeyin ədalətlə həll olunmən, hər şeyin ədalətlə o həll olmasına çalışacağıma əmin ola bilərsiniz, Banu bəyim. Aha. 15-ci şəkil. Xurşidbanın məlikanəsi. İşıq yanında Xurşidbanu Mirzə Ruhullah Nəvab Tervahan yan qapıdan çıxaraq həyəcanla halda Zahirbəy ilə qarşılaşırlar. Salam ağalar. Gəncəyə getmişdim. Bu saat gəlib faytondan düşürəm. Der bizim adamlardan neçəsini, hətta Seyid Hüseyni də həbs ediliblər. Bu nə işdir canım? Axı o yazıqların nə günahı var? Yazıq deməyin. Yazıq deyə, deyə, bu milləti aciz qələmə vermisiniz. Yazıq onları satan namussuz həm vətənləridir. Kim dedi bunu? Xurşidbano kimə dedi? Zahir bəyə. Dedi ki, yazıq deməyin bu millətə, xalqa. Yazıq onları satan namussuz həm vətənləridir. Möhnətlə şahmar başı alovlu gəlirlər. Hidayət xan başımızı oyun açdı, Banu bəyim. Nə oldu? Möhnətdir. Xanın darğası Neçə atla gəlib mil düzünə çəktdirdiyimiz arxın dəhnəsini dağıtdırdı. Fəhlələri döyə-döyə qovdurdu. O cavan inşinari də az qalmışdı öldürələ. Bir təhər cəmaat əllərindən aldı. Şahmar, sən Əmzadən olduğu üçün əl qolumuz bağlandı. Banu bəyim, yenə tüfəngi götürüb qalxardım at belinə. Xurşidbanı, yoxdur mənim. Əmzadəm. Hidayətxan, mən də üstündə durduğumuz bu torpağa da yaddır, düşməndir. Mənxan qızı Xurşidbanu, inanmıram öz sinfimin vətən namusuna eşidirsinizmi? İnanmıram. Bu dəqiqədən etibarən mən onlara yadam. Mikhailov. Üzr istəyirəm, Xurşidbanu təzim edir, daxil olur. Üzr istəyirəm Banu bəy. Mən öz vəzifəmdən istifa verib 1 saatdan sonra yola düşürəm. Ancaq mən burada yaşadığım müddətdə sizin xalqınızdan elə səmimi hörmət və məhəbbət gördüm ki, içinizdəki bir xayini sizə tanıtdırmadan getməyə vicdanım yol vermədi. Kimdir o xain? Mikhailov, o xain budur, qarşınızda dayanmışdır. Zahirbəy göstərir. Zahirbəy bağırır: "Cənab Sabit, buyur cənab" Əgər məni duelə çağırmaq istəsəniz, səfərimi bir gün təxirə sala bilərəm. Nəvab cənab Sabit, o sizi duelə çağıra bilməz. Əgər onda kişilik olsaydı, vətəndaşlarına o cür alçaq böhtanlar yapışdırmazdı. Mirzə Ruhullah. Mən bu şair bəyin satqın olduğunu çoxdan duymuşdum. Bəsdir, siz bəylərin əlindən çəkdiklərimiz Şahmar xəncərini sivirlərək Zahir bəyə vurmaq istəyir. Zahir bəy adamların arxasında gizlənir. Xurşudbanı qoymayın oğlanı. Məhnəd şahmarı tutub saxlayır. Şahmar: Biqeyrətler! Ə Məhnəd, qoy bu köpək oğlunu istisdə isti öldürüm. Onu öldürəcəksən, başqa bir Zahir peydə olacaq. Siz milləti isamı badı fənaya verirsiniz, Zahir bəy deyir. Eşidirsinizmi? Badi fənayə verirsiniz. Bu satqın ağalar hələ millətə dini bir-birindən ayıra bilmirlər. Millətlə dini bir-birindən ayıra bilmirlər. Hidayətxan daxil olur və onu görən kimi Xurşpandan başqa hamsəhnədən çıxır. Hidayətxan: Salam Əmizadə. Xurşpanı dinmir. Dinmirsən. Amma məni Mürəyyəm dözmədi. Yenə də gəldim. Nə olub? Yoxsa mənim çəktdirdiyim arxı uşturub dağıtdığına görə ürəyim nazilib. Yox həmi qızı. Ürəyimi çövrlədən, kövrəldən sənin taleyindir. O, doğrudamı? İstəhsə lazım deyil, Banu bəy. Onsuz da çərx dövrən bizim əlehimizə eşdir. Xanlıq getdi. Nüklərimizin çoxu əlimizdən çıxdı. İgid Pəna xanın, İgid Pəna xanın yurdunda biz 2 nəfər qalmışıq. Deməli, Hidayət xanınla Hüşban nə ataman. Sən də ki belə eləyirsən. Deyirlər indi də bütün ata mülkündən, çətirlərindən əl çəkirsən. Nə üçün belə eləyirsən, Banu bəyim? Çarın özü bizi tanıyır. Nə üçün bizi onun gözündən salırsan? Nə üçün xam babalarımızın şərəfini gedə-gedə güdənin ayaqları altına atırsan, Banu bəyim, əmi qızı? İndiyə qədər nə olub, olub? Daha bəsdir. Boş xəyallara uyub, özünü də, bizi də cümlə əyan içində bədnam elədin. Axı nə işim var sənin siyasətlə? Niyə xalq-xalq deyib vardan yoxdan çıxırsan? Mən öz elədiklərimdən peşman deyiləm. Əgər mən dünyaya ikinci dəfə gəlsəydim, yenə də bu yolu tutardım. Hidayətxan deyir: Bu sənin qəti sözündür, qəti. Qoy bir olan Allah bilsin ki, Mən səni düşdüyün burulğandan çəkib çıxarmaq istəyirdim, amma sən buna razı olmadın. Əgər sən insanları burulğanlardan çıxarmaq haqqında düşünsəydin, arazın ot ayında boğulan Azərbaycanlıları, Azərbaycanlılar bir dəfə də olsa yadına düşərdi. Daşdəmir gəlir. Sizə məktub var, Banu bəyim. Məktubu verib çıxır. Hidayətxan. Hey, səndən, Banu bəyim. Ərveda. Kurşudbanın məktubu həyəcanla açıb baxır. Mavi proyektorun işığı onun baxdığı səmtdə nə isə yazan Knyaz Xasayın üzərinə düşür. Və o yazdıqca səsini eşdiririk. Beləliklə, hər şey məhv olub getdi, Banu bəyim. İndi məni bu uzaq yerə sürgün eliyiblər. Bu təlsinin sonu görünmür. Mən daha sürünmək istəmirəm, Banu bəyim. Zənn edirəm ki, buna sən də razı olmazdın. Ərvidə, Banu bəy. Heç olmasa sən möhkəm dayan Baunu bəyim. Məktubu zərfə qoyaraq qalxıb tapalçanı götürüb ürəyinə dərir və atəş açlanda knyazın üzərinə düşən işıq sönür. Xurşudbanı dəhşətlə qışqırır. Knyaz deyib. Mirzə Ruhullah həyəcanla daxil olur. Knyaz burada yoxdur Baunu bəyim. Xurşudbanı ona O nə güllə idi Mirzə? Hidayət Xan tapançı ilə saxsagana güllə atırdı. Xurşudbanı vurdu, vurdu. Niyə vururdu? Axı deyillər, o xeyir xəbər gətirən quşdur. Saxsagana xeyir xəbər gətirən quşdur. Onlar bu dünyaya xeyir xəbərləri vurmaq üçün gəliblər, Banu bəyim. Mirzə Ruhullah deyir. Xurşud Mir Xurşudbanu, Mirzə zəhmət olmasa daş-dəmirlə Bəyimə bura göndər. Mirzə Ruhulla çıxır. Çox tərtli pauza, musiqi, Daşdağmirlən bəyim gəlirlər. Xurşidbanu, 3 ildən artıqdır ki, siz mənim sarayımda xidmət edirsiniz. O da mənə məlumdur ki, bir-birinizi istəyirsiniz. İndi daha vaxtdır ki, özünüzə ailə qurasınız. Mən bu gündən sizi azad edirəm. Stolun yeşəyindən iki pul kisəsi çıxarıb hərəsinə birini verir. Oy Banu bəy, mən öləncə sizə xidmət eləmək istəyirəm. Xurşidbanu, daha mənə xidmətçi lazım deyil. Bəyim, gedin dələqətlə yaşayın. Gedin kəndlilərə deyin ki, onlar daha mənə vergi verməyəcəklər. Daha xan qızı Xurşidbanunun kəndi, torpağı yoxdur. Deyin ki, mən Xurşidbanu natavan bu əzablı yolları onlarla birlikdə gedəcəm. Onu da deyin ki, bu uçurumlu yolların sonunda biz öz milli birliyini azadığını tapmış azad azad Azərbaycan gözləyir. Bu qədər. Hər kəsə ovalar